Salam dostlar, kanalımıza hoş geldiniz. Bildiğiniz gibi kanalımızda kriptovaluta dünyası hakkında məlumatlar veririk və yeni çıxan programlar və platformalar hakkında bacardığımız qədər izah etməyə çalışırıq. Keçən videolarımızın birində Binance borsası hakkında danışdıq və həmin Binance borsasına sayt üzərindən necə girmək lazımdır, necə alış-veriş edilir və s. izah elədik. Gələn yorumlar və istəklərə görə bugünkü programımızda yenə Binance şirkəti haqqında danışacaq, amma bu dəfə artıq da kompüterdə deyil, öz mobilini telefonumuzda Binance borsasına necə girəcək, necə qeydiyyata düşəcəyik və necə alış-veriş edəcəyimiz haqda sizə bacardığımız qədər izah etməyə çalışacaq. Yenə videomuza başlamadan əvvəl xahiş edirəm, kanalımıza abunə olasınız ki, daha çox dostlara öz fikirlərimizi çatdıra bilək. İndi isə vaxt itirmədən mövzumuzə başlayaq. Deməli, Binance borsası dediyim kimi həm sayt üzərindən girmək olur, həm də ki mobilini telefonla. Deməli, mobilini telefonlarımızda Google Play, Play Store və yaxud hissəsinə daxil olaraq orada Binance yazırıq və proqramı öz mobilini telefonumuza yükləyirik. Gördüyünüz kimi məndə də bura telefona yüklənib artıq. Belə deyim, videomun açıqlama hissəsində necə yükləmək lazımdır, həm linki qoyacağam, həm də Binance-ə referral kodumu qeyd edəcəm. Bunlar nəyə lazım olacaq, daha sonra ətraflı sizə izah edəcəm. Deyək ki, telefonumuza biz yüklədik Google Play-dən və həmin proqramın üzərinə biz vurduğumuz təqdirdə belə bir səhifə açılacaq. Deməli, açılan səhifədə biz bir-bir qrupları gəzək. Qrupları gəzəndə, deməli, aşağıda Home, Markets, Trades, Funds var. Funds-a girəndə artıq bizə qeydiyyata düşməmizi istəyəcək. Əgər əvvəlcən qeydiyyata düşməmişsə, aşağıdakı Register hissəsini yazacaq və belə bir ekran açılacaq. Mən indi bura hər hansı bir e-mail adresi yazıram sizlər üçün. E-mail adresini yazdıqdan sonra kodu yazıram, 1-2-3-4-5-6. Amma dostlar, siz belə yazmayın, çalışınca yazdığınız kod həm balaca hərif, həm böyük hərif olsun, rəqəmlər xaricində, hətta özəl bir işarət, ət, nida və s. də qoymanızda fayda vardır. Təbii ki, bunların hamısını qeyd edir. Üçüncü xanada bizdən referral soruşur. Deməli, referral nə üçün lazımdır, dostlar? Deyək ki, mən sizi dəvət elədim. Sizin burada alış-veriş elədiniz hər coin-dən güclü hissəsi Binance şirkəti mənə verəcək, mənə elə bir şeyi mükafatlandırır. Siz də özünüz kimisə dəvət elədiniz təqdirdə, onun orada görəcək alış-verişlərdən müəyyən bir kiçik hissəsi olsa sizə hesabımıza daxil olacaq. Referral hissəsini deyirəm, qeyd elədikdən sonra aşağıda görürsünüz, I agree to Binance. Yəni, mən sizin şərtlərinizi, Binance şirkətinin şərtlərini qəbul edəm xanası var. Onu da işarətləməyi, yaddan çıxartmayı. Mən öz indi təxmini bura bir referral kodu yazıram, amma aşağıda videonun açıqlama hissəsində isə həqiqi referral kodunu qoyacağım. İstəyən dostlarımız orada yazıb bizə də güclü də olsa köməkləri etmiş olarlar. Deməli, register basdıqdan sonra bizə belə bir çap-çap gəlir. Bu məqsəd ona ibarət ki, biz robotduq və s. Onu keçdikdən sonra
bizim e-mail adresimizə 6 xanalı bir kod göndərilir. İndi e-mail adresimizə bir kod gəlmədi, bu sətrə gəldi. Deməli biz həmin kodu açırıq. Deməli 693207. Həmin o kodu yazırıq bura. 693207 və artıq təsdiqlənmiş olur. İndi isə biz yenidən öz Binance proqramımıza daxil oluruq. Yenə e-mail adresimizi yazırıq. Bayaq bir e-mail adresi seçmişdik. Və altda bizim şifrəmizi yazırıq. Girişi basırıq. Yenə bizim qarşımıza belə bir proqram çıxır. Həmin proqramı keçdikdən sonra artıq biz sayta daxil olmuş sayılırıq. Dostlar, biz indi Binance şirkətində alış-veriş eləmək istəyirik. Alış-veriş eləməmiz üçün biz bura pul göndərməliyik. Amma bildiyiniz kimi bu Binance şirkəti belə nağd pul qəbul eləmir borsada. Yəni dollar, manat və rubl zat göndərə bilmirik. Biz bura elektron pul göndərməliyik. Elektron pul da indi mən sizə canlı olaraq burada sizə göndərirlər, göstərəcəm. Elektron pul da indi Azərbaycanda ən çox yayılmış olan Bitcoin-dir. Amma Binance-də Bitcoin, Ethereum kimi əsas kripto valyutalardan əlavə 100-dən çox altcoin-lər də var. Onlar hər hansı biri əgər əlinizdə varsa göndərə bilərsiniz. Deməli biz giririk bu fond hissəsinə. Orada girdiyimiz zaman görürüz, bax yuxarıda mənim Bitcoin-lərim yazıb 0-dır və altda da dollar olaraq göstərir ki 0 dollar eləyir bu əlimdəki Bitcoin-lər hal-hazırda. Onun altında withdraw və deposit var. Withdraw-ı bastığımız təqdirdə deməli burada gördüyünüz kimi 0 BTC var, altında 0 dollarımız var və onun altında bir tərəfdə deposit yazılıb, digər tərəfdə isə withdraw və deposit. Deposit yəni almaq deməkdir həmin bu borsaya. Withdraw isə bu həmin borsadan bu qazandığımız coinləri çəkmək mənasına gəlir. İndi mən öz telefonumda olan blockchain hesabımdan həmin bu Binance borsasına Bitcoin göndərəcəm, Ethereum göndərəcəm, daha doğrusu Ethereum var, onu göndərəcəm. Deməli, birisi də blockchain-də Bitcoin, Ethereum və Stellar saxlamaq olar. Əvvəllər Bitcoin Cash-də vardı, artıq onu qaldırdılar. Yəni, 3 hesab olur blockchain hesabında. Həmin o Ethereum-u mən bura Binance şirkətinin borsasına göndərəcəm. Göndərmək üçün dostlar burada mən withdraw-ı basıram. Deməli withdraw-ı basandan sonra select coin-lər gəlir. Yəni hansı coin-i istəyirsən hesabını soruşur. Select coin-i basırıq biz və bütün buradakı coin-ləri biz hesabını öyrənə bilərik. Mənə lazımdır Ethereum. Ethereum tapa bilmədim burada. Ona görə yuxarıda arama hissəsində qısaca ETH yazdığım təqdirdə çıxacaq. Deməli ETH yazıram. Buyurun bax çıxdı. Ethereum üzərinə vururam. Vurduğum təqdirdə Ethereum artıq Binance-dakı mənim Ethereum hesabım çıxır. Deməli, həmin hesabın üzərinə vurduğumuz təqdirdə kopi edirəm və onu götürüb blockchain-də göndərmək istədiyim hesaba qoyuram. Və blockchain-də birisi dostlar güvənlik nəzərinə video çəkmək olmur, qaranlıq olur ekran. Qısaca orada göndərmək istəsinə mən Binance-dakı Ethereum hesabımı qoyuram və Binance-a həmin Ethereum-u göndərirəm. Dostlar, video uzun olduğu üçün bunu bir neçə hissədən ibarət edəcək. İkinci hissə isə
videodan bundan sonra izleyebilirsiniz.